Gürcüstanın sabiq prezidenti hazırda həbsdə olan Mikhail Saakashvili Gürcü müğənni Sofi Nijaradze'dən nikahdan kənar Elis Maria Saakashvili adlı qızı olduğunu etiraf edib. Qalmaqallı siyasətçinin bu etirafı onun rəsmi Facebook səhifəsində dərc edilib. Mənim sevimli qızım, ən kiçik övladım. Mən xoşbəxtəm ki, belə bir fürsətim var və mənim yeni ilim digərlərindən fərqli olaraq həbsxana divarları ilə deyil, sevimli qızımın televiziya debütü ilə fərqlənir, deyə 54 yaşlı siyasetçi qeyd edib. Saakashvili bugün Mtavari Arkiteli kanalında yeni il konsertində tamaşaçıları ilk dəfə anası Sofi Nijaradze ilə birlikdə sevimli və ən kiçik qızı Elis Maria'nın salamlayacağını bildirib. Saakashvili özünün sosial şəbəkə səhifəsində qızı və onun anasının səhnədə birgə çəkilən fotosunu paylaşıb.